burada eyni zamanda Azərbaycan təhsilinin karifelərindən biri, hamınızın çox yaxşı tanıdığınız və mənim ilk dəfə şəxsən 2001-ci ildə tanış olduğum və fəxrlə hər zaman dediyim kimi çiyin-çiyinə çalışdığım və sonra yollarımız bir aralıq ayrılsa da yenidən yollarımızın kəsişdiyi və artıq 7-ci ildir ki, birlikdə işlədiyim çox hörmətli Asif müəllim Cahangirov bugün burada iştirak edir. Ona da çox təşəkkür edirik ki, bizim dəvətimizi qəbul elədi, bugün burada bizlərlə iştirak edir. Və onların burada iştirakı, mən etiraf edeyim ki, bir insan olaraq məni daha çox həyəcanlandırır. Ona görə ki, onların qarşısında söz demək elə də asan məsələ deyil. Ona görə mən burada qısa kəsmək istəyərdim və istəyərdim ki, bizim çox hörmətli Asif müəllim Cahangirovu bura dəvət edeyim ki, sizlərə onun deyəcəyi sözləri çoxdur. Buyur Asif. Mən bura gələndə 94-cü ili xatırladım. O vaxt mən Bakı Baş Təhsil İdarəsinin rəisi olaraq anladım ki, Azərbaycanda, ümumiyyətlə Bakıda təhsili inkişaf etdirə biləcək yeni qurumlar meydana gəlməlidir. Müəllimlər, fən müəllimləri assosiasiyaları, məktəb direktoru assosiasiyası, direktor müavinləri assosiasiyası və s. və s. yaranmalıdır ki, çünki mənim də konsepsiyam, yanaşmam bu idi ki, müəllimdən yaxşı bu fənnin daxilində olan problemləri, çətinlikləri, üstünlükləri, varlıqları, dəyərləri bilən heç kim ola bilməz. Ona görə müəllimlər assosiasiyaları təhsili inkişaf etdirməyə daha onların tövbələri daha çox olur və onlar idarə edicilərə də təsir edərək onların fəaliyyətini məhz təhsilin inkişafı yoluna istiqamətləndirə bilərlər. Çox əfsuslar olsun ki, mən 94-cü ildə əsasnamələr də yazdıq, müzakirələr də apardıq, lakin mənə yuxarı zümrələr bunu etməyə imkan vermədi və məntiq də, yanaşma da bu oldu ki, bu assosiasiyalar sonradan hansısa bir müxalif qüvvəyə çevrilə bilər, nə bilim mən nəyə çevrilə bilər və bu məndə alınmadı. Mən artması bu labüt bir məsələdir. Əhalinin böyük hissəsi bunu dərk edir. Məhz ingilis dili vasitəsilə dünyaya qapılar daha geniş açılır. İnformasiya imkanları, informasiya mənbələrinə imkanlar daha geniş olur. Və mən bu ingilis dilinin əhəmiyyətini nəzərə alaraq sizin fəaliyyətinizə qiyməti mən məhz bu baxımdan verirəm ki, sizin vasitənizlə bizdə bilirsiniz, sizin böyük bir missiyası var. İngiliz dil müəllimlərinin böyük bir missiyası var. Biz vaxtilə Rus təhsili almışdıq, Rus məktəblərində oxuyurduq, Rus dilini mükəmməl öyrənməyə cəhd göstərirdik. Amma tarix göstərir ki, məhz İngiliz dili vasitəsilə daha geniş arealar, geniş arealına biz gələnə bilərik. İngiliz dili vasitəsilə ölkənin sosial-iqtisadi inkişafında inkişafına təkan verə bilərik, ona dəstək verə bilərik və bizim gənclərimizin mükəmməl ingilis dilini öyrənməsi mən deyərdim ki, elə bir strateji məsələlərdən, vacib məsələlərdən biridir. Əlbəttə, birinci olmasa da hər halda bu çox mühüm əhəmiyyət kəsb edir. Çünki özümüz də görürük ki, ingilis dilində təhsil alan bizim mütəxəssislərimiz, yerli mütəxəssislərimizdən daha deməli, geniş biliş və bacarıqlara maruz olur. Çalışıram qısa danışım, ona görə bir məsələni də vurgulamaq istəyirəm. Bu sizə bəlkə də aidiyyəti var, amma ümumiyyətlə, bu ingilis dili tədrisi ilə bağlı məsələdir. 2000-ci ildə mən İsveçdə olanda, Stockholmdə olanda Cəfər müəllim də oradan bu yaxınlarda qayıdıbdır. Orada mənə çox maraqlı bir əhvalatı danışdılar, bir məsələni danışdılar. Orada tədqiqat aparılıb, 2000-ci ilin ərəfəsində tədqiqat aparılmışdır ki, bu nəyə görə bu İsveç xalqında ingilis dilində bu qədər böyük maraq var və hansı səbəbdən bu dil bu qədər inkişaf edir bu ölkədə? Yəni, orada ana dili ilə bərabər bu günləri ingilis dilində və tədqiqatların nəticələri onu göstərdi ki, bu
məktəbin böyük rolu olub başlanmışda. Nə cəmiyyətin böyük rolu olub, nə dövlətin böyük rolu olub. Ən böyük rolu, indi gənclər onu bəki xatırlamırlar, yarışmalar da xatırlayırlar. ABBA instrumental ensemble var idi bir vaxt İsveçdə. Bunların da bütün mahnıları ingilis dilində onun musiqisi də o qədər cəzbedici idi ki, gənclər bu və onun bunların mahnılarını anlamağa cəhd edirdilər. Ona görə ingilis dilinə, ingilis dilini daha dərindən öyrənməyə səy göstərirdilər. Və cəmiyyət, dövlət, təhsil mütəxəssisləri görəndə ki, bu dilə bu qədər, yəni ki, bunların bizim o ölkənin təhsilçiləri, o ölkənin təlim metodları həmin o dilə olan maralı, dilin müasirləşdirilmiş səviyyədə öyrənilməsinə olan maralı nəzərə alaraq, onlar da öz dərsliklərini dəyişdirir. Öz bu ingilis dilinin təhlisinə yanaşmalarını dəyişdirir və son nəticədə də bu günləri dediyim kimi dövlət dili olmasa da ingilis dili İsveçlilər üçün deməli, demək olar ki, ana dili səviyyəsində tədris olunur. Mən demirəm ki, yox, əlbəttə ki, mən də çox arzulayardım ki, Azərbaycanda da hansısa bir vokal instrumental ensemble yaransın ki, o da ingilis dilini nə böyük bir təkan versin, onu inkişaf etdirsin. Lakin, hələ o ensemble yoxsa da, bizim bax sizin kimi böyük, daha nəhəng bir orkestrimiz var. Sizin kimi bizim müəllimlərimiz var. Hər bir müəllim öz yerində, öz məktəbində, öz dar çərçivədə əgər 100, 200, 300 uşağı ingilis dilində sərbəst danışmağa, sərbəst anlamağa, öz fikrini rahat ifadə etməyə hazır olsa, bu çox böyük bir uğurumuz olar. Mən düşünürəm ki, Rəksələt Hamdi biraz bundan əvvəlcə Qarmanla bir söhbət edəndə o böyük təəssüflər dedi ki, mən istərdim ki, bizim müəllimlərimiz də, pedagoji universitetin müəllimləri də bura iştirak, burada iştirak edəsinlər. Qarşılıklar olsun ki, onlar bu imkanı, bu imkanı onlarda olmadı. Lakin düşünürəm ki, bax, sizin bu, deməli, AzETA təşkilatının biraz da genişlənməsinə Cəfər müəllimin vasitəsilə sizin imkanınız daha çoxalır və yeni üzvləriniz də olacaq. Çox yaxşı olardı ki, AzETA üzvlərinin sayı artsın. Sizə işinizdə, bu millətə tövbənizdə uğurlar və nailiyyətlər arzulayıram. Sağ olun.
tanışır, əməkləri üçün çindirdi tərcümə edəndə mən onu doğrudan elə məlutun iç Qarabağ yazmışdı. O da xəlmə sonra demişdi ki, Gülşan Məlumə deyir ki, onu hamısında bu Qarabağ eləsin. Çünki dünya bununla şəhərin bu adına tanır. Və demək olar ki, mən artıq 30 ilə yaxın ikili pedagoji mənim hazırda məşğul. Yəni o zaman dövlətin daha çox təzimlə ehtiyac var idi. O ehtiyac yenə də qalır. Və elə iş budur ki, mən sizə deyim ki, rəqsanlar üzrə çox yaxşı təzimləsizdir. Hələ yaxşı tərcüməsizi, hələ onlardan yaxşısını bir nəfəri göstərməmiş. Qalanları hamısı göstərməyə döyürlər ki, biz, onları üstlər deyirlər ki, ya, etrafı pasirinə qurmaqlar. Yəni, bu bir zərurətdir. Başqaları gəldi və bu ideyəni biz reallaşdırdıq və mən sizə deyim ki, yəni bizim dövlətimiz bizi dəstəklədir. Üstəklə mənim bizim ölkənin hökuməti ilə, prezident aparatı ilə, nazirliyi ilə, əlaqələrim, yəni tərcüməsi üçün əlaqələrim. Sonra onun qeydə alınması prosesini tezləşdirdi, yaxşılaşdırdı və biz bu işə nailik. Və mən şəhərim ki, bax, bugün bu xanım qeyd elədi ki, artıq 9 rayonda bizim elə bil ki, dayaq nöqtələrimiz var. Yəni, bizim, mən bura gələndə indi baxıram, mən artıq 50-ci ildi işləyirəm. Elə, Yusuflarım. Və İndi biz məcburuq ki, bizim diplom verdiyimiz məlumlər əlindəsində nazirliyin imtihanına geçir, işə qəbul olsunlar. Və bax, bu vəziyyət gələ ağır qalmasın. Məsələn, mən elə təzmiyyət etməlidir. Dövlət onlarına xidmət eləməlidir. Nədir olur ki, baxıram, müəllimlərimiz hamısı qadınlarımız, qızlarımızdır. Bəs bu əskərləri kim yetişdirəcək? Bu dövüşçünü kim yetişdirəcək? Bütün kişi müəllimlər ailə saxlanma uzmanından gedib, güvərti saxlanma üstün tutur. Niyə ki, gedib müəllim işləməyə? Bax, belə şeylərin üzərində düşünmək lazımdır. Əlbəttə, bu sizin işiniz deyil. Yəni, o dövlət adamları bizi eşitməlidirlər. Ki, bizim problemimiz budur. 200 manatla, 300 manatla o müəllimdən müəllim olmaz. O müəllim elə bizi orada burada olar. Müəllimə əməlli başlı maaşdır. London qəzetlərinin birisində elana baxıram. Orta məktəbə direktor vakansiyası elan edilir. İli 110 bin pund sterlin. Bradford Üniversitesi profesörüne soruşan ki, Brian, bu ülke Brian, görünüyor, senin paydan tutuyor. Ne de diyorsun? Ay dedi senin sağdan pounds to pounds. Bu bir. İkinci, dedi ki, eğer ne bir imkan olsa alsam, bes üstüne açılsa, ben demiyorum tutacağım ama bir de ben tesis sisteminde olmayacağım. Bak, dövlət durur, gəlmi elə mənimi. Ondan deyərik ki, bəli, biz yaxşı tələbə yetişdirdik, yaxşı müəllim yetişdirdik, yaxşı vətəndaş yetişdirdik. Mən buradakı bizim bu məqullarımızdır. Bu rəhmiyyə, arzu edirəm ki, yəni bizim dediklərimiz həyata keçsin. Bizim dediklərimiz işi gelsin. Okey.
sözün qarşısında deyəcək sözləmə bilmirəm, tək bir kəlmə deyirəm ki, yaxşı ki varsınız.